davam dəvətçən və səfər olaraq bəli ik səfər idi. Səfərimizin məqsədi sizin də qeyd etdiyiniz kimi Kasov gənclər forumunda iştirak idi. Aha. Azərbaycanın nümayəndə heyəti olaraq bir 9 nəfərlik heyətlə biz orada ölkəmizi və təşkilatlarımızı eyni zamanda təmsil etdimiz istiqamətləri təmsil Bət. edirdik. Düzdür, bundan öncə biz nəyər olaraq orada müxtəlif onlayn olaraq hibrid fəaliyyətlərə qoşulurduq. Çünki pandemiya bizə imkan vermirdi belə böyük miqyaslı tədbirdə iştirak etməyə. Amma şükürlər olsun ki bu dəfə artıq biz bunu reallaşdıra bildik. Gəncərlər və İdman Nazirliyinin dəstəyindən Nayorada həmin nümayəndə heyətinə təmsil olunurdu. Çünki Nayora ölkədə 147 gənclər təşkilatını birləşdirən bir çətir təşkilatdır. Bəli. Həm ölkə daxilində fəaliyyət göstərir, eyni zamanda bizim beynəlxalq bir missiyamız var. Bəli. Biz həmin qeyd etdiyimiz Ekasok BMT-nin iqtisadi və sosial məsələlər üzrə şurasıdır. Həmin şurada konsultativ status olan bir təşkilatdır. Bu artıq 2000-ci illərdən belədir və mütəmadi olaraq həmin təşkilatdan biz müəyyən fəaliyyətləri müzakirə edirik, məni görüşlər həyata keçiririk, Hı -hı. lazım olan məsələləri orada qaldırırıq və bu dəfədə bizə qismət oldu ki, biz həmin tədbirdə fiziki cəhətdən iştirak edə, həm təşkilatımızı, eyni zamanda ölkəmizi təmsil edirik. Biz orada çox spektrli bir fəaliyyət həyata keçirdiyik. Həm ə, Gənclər İdman Nazirliyinin dəstəyi ilə müəyyən yan tədbirlər, sayd eventlər həyata keçirdi. B eyni zamanda orada bizimlə birlikdə Qoşulmama hərəkatının gənclər şəbəkəsi var, hansı ki Şuşada elan olunubdu onun fəaliyyəti B və Nayorada həmin şəbəkənin milli nümayəndəliyi idi Azərbaycanda. O həmin şəbəkənin sədri eyni zamanda katiblik nümayəndələri ilə birlikdə biz şəbəkəyə üzv olan potensial təşkilatlarla, xüsusilə Pan-Afrika regionundan olan təşkilatlarla görüşlər həyata keçirdi. Hı -hı. Deyim ki, kifayət qədər məhsuldar oldu. Eyni zamanda biz fürsətdən istifadə edərək Nayoranda üzv olduğu beynəlxalq bir qurum var, İslam Əməkdaşlıq Təşkilatı. Bəli. Onların da Türkiyə evində həyata keçirdikləri fəaliyyətdə iştirak etdi. Qeyd edirəm ki, çox maraqlı idi ki, BMT-nin binasının qarşısında düz yolun əks tərəfində çox möhtəşəm bir türk evi var. Yəni adam insan özünü öz evindək kimi hiss eləyir. Çox maraqlı tədbirlər idi və bununla yanaşı biz e, Nayoranın eyni zamanda üzv olduğu Avropa Gənclər Forumu var. Mhm. Avropanın ən böyük gənclər siyasi platformasıdır ki, onun prezidenti də ordaydı və eyni zamanda digər milli şuralar, Aha. belə deyək, Nayoralar orada təmsil olunurdu Aha. Avropanın onlarla da ümumi məsələləri, dayanıqlı inkişaf məqsədlərini, forumun məzmunu, biz nələr gözləyirik, hansı perspektivlər var, bunları müzakirə etdik. Çünki həmin forumda 300-dən çox gənc iştirak edirdi və demək olar ki, dünyanın bir çox ölkələrindən orada gənclər iştirak edirdi. Həm dayanıqlı inkişaf məqsədlərinin səfirləri, həm gənclər təşkilatları, gənc ictimai fəallar və biz bu görüşləri silsilə olaraq, demək olar ki, qrafikimiz kifayət qədər gərgin idi. Hətta biz orada şans taparaq BM-də gənclər üzrə elçisi var. Hı -hı. Onunla da görüşdük, onların katibliyi ilə də görüşdük. Yəni perspektivlər çoxdur. Hı -hı. Çox yaxşı oldu ki, biz onlardan maksimum faydalanmağa çalışdıq və ümid edirəm ki, növbəti illərdə artıq daha da bunların nəticəsini biz görə biləcəyik və nəticə yönümlü fəaliyyətlərlə ortuya çıxacaq. Bəs maraqlıdır ki, tam olaraq orada Amerikada iştirak bu proseslər necə oldu ümumiyyətlə? Proseslər ondan başladı ki, mən qeyd etdim. Biz Nail olaraq artıq orada konsultativ statusa maliki, onlayn tədbirlərində, bu forumlarda iştirak etmişik. Də bu dəfə iştirakımız üçün Gənclər İdarəsindən müraciət etdik. Təşəkkür Hı -hı. edirik, bir daha ki, dəstəklədilər və biz fiziki formatda orada iştirak etdik. Düşünürəm ki, növbəti mərhələlərdə artıq bu dəfə 9 nəfərlə getdik. Pandemiyadan sonra ilk dəfə belə bir səfər idi. Növbəti mərhələlərdə daha böy həyyətlə və artıq müəyyən bir baza var, artıq mənim bir təcrübə var. O təcrübəyə dayanaraq daha kompleks fəaliyyətlərlə ordan biz iştirak etməliyik çünki bizim orada böyük bir platformaya çıxışımız olur yüzlərlə müxtəlif ölkəni təmsil edən gənclərə Hı -hı. gənclər təşkilatlarına öz səsimizi çatdırmaq şansımız olur ki biz bunu onsuzdur orada çatdırırdıq amma Hı -hı. nə qədər çox insanla təmsil olunsaq o qədər çox insana biz təsir edə bilərik və öz haqq səsimizi beynəlxalq aləmdə hardansa başlamalımdı hə fərq yoxdur əsas məsələ addım atıb başlamaqdır Hı -hı. Yə istənilən gənclər təşkilatı olsun, gənclər evi olsun, gəncə şəhər karyera mərkəzi olsun. Mən hər dəfə qeyd edirəm ki, başlamaq addım atmaq lazımdır. Təbii idi, yəni gənclərimiz bir çox hallarda o komfort zonadan çıxmağa ehtiyat edirlər, utanırlar, o stereotipləri qırmaq biraz ağır Dəin. gəlir ilk mərhələlərdə, amma onu qırdıqdan sonra Hı -hı. artıq yeni üfüqlər açılır və artıq gənc başlayır özlərində inkişaf Dəin. etməyə. Bunun üçün bizim əlimizdə bütün alətlər var. Mən bir ən böyünlü demək istəyirəm, bu sosial şəbəkələrdir. Dəin biz Gəncə İdman Nazirliyində səhifələrinizdə və ya Gənclər Fondunda, digər təşkilatlarda deməyolar ki, bütün aktiv təşkilatlar sosial şəbəkələrdə var. Bəli. Və çoxları da düşərgələri olsun, tədbirlər olsun, orada elan edirlər. Əsas odur ki, hardansa başlasın və o uğursuzluqlara və yoxsa da konfort zonanı içində qalmasın. Bəli. Müəyyən bir adam.